Polis tanınmış blogerlərə qarşı əməliyyat keçirdi. Saxlanılan şəxslərlə bağlı tədbir görüldü. Bu barədə reportda Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, ölkə ərazisində qadağan olunan mərc oyunlarının Instagram, TikTok və digər sosial şəbəkə platformalarında yüksək izləyici sayına malik hesablarda reklam olunmasına qarşı keçirilən əməliyyat texniki tədbirlər nəticəsində influencerlər, yəni sosial mediada aktiv olan bir sıra şəxslər tərəfindən qanunsuz mərc oyunlarının reklamının həyata keçirildiyi, həmin hesabların təbliğinə yönələn kontentlərin yayımlandığı aşkarlanıb. Qanunsuz oyunları öz səhifələrində reklam edən 17 nəfər kiberpolis tərəfindən müəyyən olunaraq baş idarəyə gətirilib. Həmin şəxslər barəsində qanuna uyğun tədbir görülür.